Qafqaz Universitetində çox önəmli bir tədbir baş tutdu. Belə ki, universitetdə Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin anadan olmasının 93-cü il dönümünə həsr olunmuş Qafqaz Televiziyası, Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsi və Qafqaz Universiteti Kariyera Planlama Mərkəzinin birgə təşkilatçılığı ilə Bir Dəqiqə, Yoxsa Bir Ömür adlı keçid əməliyyatı sosial maarifləndirici layihəsinin təqdimat mərasimi oldu. Qafqaz Universitetinin rektoru, Professor müəllim heyəti, hörmətli qonaqlar və dəyərli tələbələrimizin iştirakı ilə baş tutan tədbirə ölkəmizin azadlığı və ərazi bütövlüyü uğrunda mübarizədə şəhidlik zirvəsinə ucalmış soydaşlarımızın xatirəsini bir dəqiqəli sükutla yad edib, Azərbaycan Respublikasının dövlət himninin oxunması ilə start verildi. Təqdimatı açılış nitqi ilə başlayan Qafqaz Universitetinin çox dəyərli rektoru, Professor Doktor Cənab Ahmet Saniç layihənin önəmindən söz açaraq bu proyektin davamlı olaraq həyata keçiriləcəyini qeyd etdi. Ardından Ulu Öndər Heydər Əliyevin həyat və yaradıcılığını əks etdirən video nümayiş olundu. Video nümayişindən sonra söz Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Cənab Vaqif Əsədova verildi. O öz çıxışında qeyd etdi ki, İctimaiyyətin bir hissəsi olan tələbələrin bu işdə iştirak etməsi təqdirə layiqdir. Bu sosial maarifləndirmə işinin əhəmiyyətini göz önünə gətirən Vaqif bəy belə tədbirlərin davamlı olmasını arzuladı. Daha sonra öz ürək sözlərini auditoriyayla bölüşən sosial layihənin rəhbəri və Qafqaz Universiteti Kariyera Planlama Mərkəzinin müdiri İlkin Məcidov bildirdi ki, layihənin məqsədi piyada keçidlərindən istifadə etməyən insanları maarifləndirmək və bu səbəbdən baş verən ölüm hallarının sayını azaltmaqdır. Həmçinin o, bu işdə öz köməkliyini göstərən dövlət qurumlarına, Qafqaz televiziyasına və media orqanlarına öz təşəkkürünü bildirdi. Daha sonra isə söz, öz xoş ürək sözlərini bildirməsi üçün Azad Azərbaycan Teleradio Yayım Şirkətinin 106.3 FM radiosunda yayımlanan Avtostop layihəsinin müəllifi və aparıcısı Tural Yusifova verildi. Ardından hazırlanan həmin video çarx izləyicilərin ixtiyarına verildi. Video çarx tamaşaçılarda böyük maraq və diqqətə səbəb oldu. Təqdimat layihənin hazırlanmasında iştirak edən Qafqaz Televiziyası əməkdaşlarının və digər əziyyəti keçən polis əməkdaşlarının mükafatlandırılması ilə başa çatdı. Sonda xatirə şəkli çəkdirildi. Cavanşir İbişov, Fuad Şərbətov, Qafqaz TV.